Salam, reala baxırsınız və biz sizə Füzuli Beynəlxalq Hava Limanından xəbər ötürürük. Belə ki, Şuşada iyulun 20-sindən 22-sinə dək ikinci qlobal media forumu keçiriləcək və forumun əsas mövzusu yalan məlumatların ifşası, dezinformasiyaya qarşı mübarizə olacaq və bundan başqa forum çərçivəsində təsirin qiymətləndirilməsi, dezinformasiyanın əhatə dairəsinin müəyyənləşdirmək, dezinformasiyaya qarşı daha davamlı cəmiyyət qurmaq üçün siyasət və təşəbbüslər. Bundan əlavə süni intellektin reallığa, mediaya və dezinformasiyaya təsiri və media savadlığının təşviqi, iqlim hərəkatı və media mövzularında 4 panel sessiya təşkil olunacaq və COP29 Azərbaycanın iqlim zirvəsinə hazırlıq prosesi də gündəmdə duran əsas məsələlərdən biri olacaq. Panel sessiyalarda müxtəlif ölkələrdən olan rəsmilər, media və vətəndaş cəmiyyəti, dövlət və biznes nümayəndələri, beynəlxalq təşkilatların təmsilçiləri və media ekspertləri ətraflı fikir və təcrübə mübadiləsi aparacaqlar. Bundan başqa da hazırda siz forum iştirakçılarının Füzuli Hava Limanına enişini izləyirsiniz və xatırladım ki, 50-yə yaxın ölkədən 150-dən çox xarici qonaqlar, o cümlədən 30-a yaxın ölkənin informasiya agentliyi, 3 beynəlxalq təşkilat və 82 media qurumunun qatıldığı forum iştirakçıları üçün birgə müzakirə və hərəkət platforması rolunu oynayır və siz də hazırda Şuşa 2-ci qlobal media forumunun iştirakçılarının Füzuli Hava Limanında enişlərini izləyirsiniz və mən istərdim ki, bu görüntüləri sizə bir az şərhsiz olaraq göstərək. Və növbəti 3 gün boyunca Şuşa şəhəri bu foruma ev sahibliyi edəcək və burada da artıq dezinformasiyaya qarşı mübarizələr mövzusu ətrafında fikir mübadilələri aparılacaq. Belə, hələlik isə bizim sizə çatdıracaqlarımız bu qədər. Növbəti saatin tamamında yenidən görüşmək ümidi ilə realı izləməkdə davam edin.